Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz abituriyentlər. Bildiyimiz kimi növbəti həftə sonu güvən kurslarında mövzu sınav imtahanı 1 olacaq, ayrı-ayrı kurslarda əlbəttə və onunla əlaqədar olaraq güvən kursları riyaziyyat kitabından, natural dedilər mövzusundan, Əbu Bəkirovla bağlı bəzi misalları qeydə aldım, hansı ki onların tipi toplu da yoxdur. Amma ilk olaraq ekrana Əbu Bəkirovla bağlı düsturları qeyd etdim. Bunlar var bizdə, yəni biz bunları əzbər bilirik. Biraz dördüncü qayda bəlkə toplu zamanı istifadəmizdə olmur deyərdim. Amma digərləri var. Belə. C isə ortaq olmayan sadə vurğuların hasilidir. Baxaq, uşaqlar, suallar maraqlıdır. Yəni, birinci, ikinci qruplar üçün nəzərdə tutmuş riyaziyyat kitabından almışam. 9-cu sual. Ekrana yerləşdirmişəm. Belə bir sualdır. Əbob AB bərabərdir. Kök altında AB böl 3. Olarsa, A və B ədədlərinin ortaq olmayan sadə vurğularının hasilini tapın. Yəni, C-ni tapın. Öncə də qeyd etdiyim kimi Əbob AB kök altında AB böl C-yə bərabərdir. Çünki bu qaydadır. Yazdım. Və sonra hər iki tərəfi kvadrata yüksəldəcəm. Hər iki tərəfi kvadrata yüksəldəcəm. Baxın, bu formada kvadratı mötərizədə bilək, alıram kvadratı. Bildiyimiz kimi kvadrat kökü aparır. Qalır AB böl C bərabərdir. Sağ tərəfdə də kök altında AB-nin kvadratı AB olur. 3-ün kvadratı 9 olur. AB-lər gedir. Belə deyim, C bərabərdir. 9 qalır. Yəni, ortaq olmayan sadə vurğuların hasili 9-dur. İndi isə 10-cu çalışmaya baxaq. Əküb AB bərabərdir. Yəni, çətin deyil, sadəcə ola bilər ki, uşağa biraz qəribə, ilk baxışda qəribə təsir bağışlasın. Ortaq olmayan sadə vurğularının hasilə yenə tələb olunur. Qeyd etdiyim kimi, əküb AB kök altında A vuraq B vuraq C qaydasına görədir. Bəli, bərabərdir, 9 AB olduğu kimi qalır. Sonra yenə hər iki tərəfi kvadrata yüksəldirəm. Sol tərəfdə kvadrat, yəni ABC kök altındanın kvadratı ABC-dir. Kvadrat kökü aparır, belə uşaqlar. Kvadratı yüksəldirəm hər iki tərəfi. Sağ tərəfdə isə bildiyimiz kimi 81 AB qalır. 9-un kvadratı 81 kvadrat kökü aparır. Belə. Və hər iki tərəfdən AB-lər gedir. Yəni, hər iki tərəfi AB-yə bölsəm, C bərabərdir, 81 qalır. Bir də dördüncü çalışmaya baxaq. O da maraqlıdır. Əbob AB, üstə gəl əküb AB bərabərdir 10 kök altında AB böl 3. Biləm. Burada da yenə ortaq olmayan sadə vurğuların hasili tələb olunur. Yenə düsturlara görə, yəni bu misallarda əsas düstur istifadə olunur. Əbobun yerinə biz nə yazırıq? Kök altında AB böl C yazırıq. Qaydaya görə əküb AB-nin yerinə isə kök altında ABC yazırıq. Çünki bu qaydadır. Yazdım. Və sonra nə edirəm? Yəni, sol tərəfdə kök altında AB-ni ortaq vuruq kimi mötərizə xaricinə çıxardıram. Yəni, belə də olar. Qalır kök altında 1 böl C, üstə gəl kök altında C, düzdür mü? Bərabərdir 10 AB böl 3 və burada AB-lər, belə deyim, kök altında AB-lər gedir və qalır kök altında 1 böl C, üstə gəl kök altında C, bərabərdir 10 böl 3 və bu isə artıq C-nin 9 olduğu, yəni görsənir. Çünki C-nin yerinə 9 qoyanda 3 üstə gəl 3-də 1 alınır, o isə 3 tam 3-də 1-dir, yəni 3-də 10-dur. Belə şifahi rəqəm qoyma ilə yazdım, amma normalda hər iki tərəfi kvadrata yüksəldib həll etmək olar. Bir dənə də var uşaqlar maraqlı. O, bəlkə də ən maraqlısıdır bu suallar arasında. Buradadır. Baxalım aşağılar. Ən maraqlısıdır, diqqətli olun. Əkubun kvadratı.
İzninizlə mən AB-ni yazmayayım uşaqlar. Daha yığcam, daha səliqəli görünsün. Üstəgəl əbobun kvadratı AB-ni yazmadım. Eyb yox. Məxrəcində isə əkyub, vuraq, əbob. Bərabərdir. 5,2 olarsa yenə ortaq olmayan sadə vuruqlarının hasilini, yəni anan birinin ortaq olmayan sadə vuruqlarının hasilini, yəni C-ni tələb edir. Uşaqlar, mən burada bilirsiniz nə edirəm. Belə deyim, sanki bu kəsri iki kəsrin cəmi şəklində, bax bu formada belə, bir də belə, yəni iki kəsrin cəmi şəklində bunu təbii ki ayırmaq olar, düzdürmü? Yəni mən yaza bilərəmmi ki, uşaqlar, ekobun kvadratı böl, yəni məxrəcləri bərabər olan iki kəsrin cəmi şəklində göstərirəm kəsrimi. Belə ayırdım. Məxrəcləri bərabər olan iki kəsrin cəmi şəklində yazdım. Və sonra diqqət edin uşaqlar, nə baş verir? Burada əkyobun kvadratı ilə əkyob biri ixtisar olunur. Burada da əbobun kvadratı ilə əbobun biri ixtisar olunur. Qalır əkyob böl əbob üstəgəl əbob böl əkyob bərabərdir 5,2. Belə. Bu isə artıq bir qaydadır. Öncə də qeyd etmişdim. Əkyob böl əbob natural ədədlər mövzusunda qaydadır. C-yə bərabərdir. Ona görə C-yə üstəgəl. Amma əbob böl əkyob isə 1 böl C olacaq. Çünki qaydadır. Mən qaydanı bu səhifədə də yazdım. Uşaqlar sizin üçün. Yəni əkyob AB böl əbob AB bərabərdir C. Mən öncəki səhifədə qeyd etmişdim. Çünki bu qaydadır. Bərabərdir 5,2. Bu artıq tənliyi əllini yazmasam da olar C. Çünki şifahi görsənir. Burada C 5-dir. Çünki 5 üstə gəl 5-də 1, 5,2 edir. Belə bir də var. Yenə var 12 və 13. Onlara da baxaq. A bərabərdir. 9 kök altında C. B bərabərdir. Bu da maraqlıdır. Gördüyünüz kimi topluda olmayan istiqamətlərdə sualları ayırmışam. Əbob AB-ni istəyir. Qaydadır. Məlum qaydaya görə, qaydanı burada yazıram yenə. Əbob AB bərabərdir. Kök altında AB böl C. Bax, həmin qaydanı uşaqlar istifadə edirik. Yəni həmin qaydada A-nın yerinə 9 kök altında C yazıram. B-nin də yerinə 36 kök altında C yazıram. Kök altında C-ni kök altında C-yə vuranda C-dir və C-nə ixtisar olunur. 9 vur 36 qalır. O isə 3 vur 6 18 edir. Bax belə. Maraqlıdır. İndi isə 13-cü çalışmaya baxaq. A bərabərdir 6C, B bərabərdir 10C olarsa əkyub AB-ni tapın, tələb olunur. Bəli, yəni uşaqlar burada nə edirik? Əkyub AB, yəni bir yazaq. A'nın yerine 6C, B'nin yerine 10C yazsak. B dedim ki, ekob AB'nin kaydası gördüğümüz gibi, evvelde gördüğü bir daha buraya yazıram. Ekob AB beraberdir. Kök altında A vur B vur C kaydası doğrudur. Onu istifade edirəm. Cebela. Burada sol tərəfdə C'ni mən, yəni mötərizə xaricinə kimi deyim, çıxarda bilərəm. Burada isə sağ tərəfdə isə A-nın yerinə 6C, B-nin yerinə 10C yazıram. 6 və onun ekobu 30'du. Olur C vurak 30 bərabərdir. Sağ tərəfdə isə
Gördüyümüz kimi C vurak. Çünkü C vur C, C kvadrat eləyir. Oradan C çıxır. Kalır kök altında 60C belə deyim. C'ler ixtisar olunur. Ve her iki tarafı kvadrat kalır 30 beraberdir kök altında 60C. Sonra her iki tarafı kvadratı yükseldirik. 900 beraberdir 60C. Ve buradan C beraberdir 900 böl 60. Yani 900 böl 60. 15 alırıq. Mən C'ni tapdım. 900 böl. Aha. 900 böl 60. 9 böl. Aha, necə eləyir? 15. C'ni 15 tapdım. O isə bizdən ekobu istəyir. Ekob. A 6 vur C 90. 6 vur 15 90. Ama B 10 vur C. Yəni 150. 90 ve 150'nin ekobu ise 450'dir. Aydın məsələdir. Ona göre burada 450 cevaptır. Ben bir yazdım. Bu biraz düzdü, biraz çetin oldu. Çetin diye de garip oldu. Yani ben böyle bir şey yaptım. Yani ne ettim uşaqlar? Beraberleştirdim. Ekob 6C AB'ni ben beraberleştirdim. Kök altında ABC'ye ve böyle alt alta devam ettim. Sonuçta C'ni tapmış oldum. Gördüğünüz gibi burada C'ni tapmış oldum. Ve C'ni tapandan sonra A'ımız 6C'di diye 6 vur 15. B'imiz 10 vur C'di diye 10 vur 15. 150 bela ve 90'ın 150'nin ekobunu ben 150, 450 tapdım. Böyle, böyle. Bakın, yoxdur da. Bu kadar uşaqlar, yani yine deyirəm, mövzu sınavı imtihanına az kalır, hazırlaşmak lazımdır. Sağ olun, siz olar.